Erken yaşında ana oldum. Bir evladım oldu. Erken doğuştu. Hiç o evladıma da sevmirdim. Ama ki cin ciddi de evladıma yanaştım. Dedi bu masumdu. Bu ne günahı var? Bizim atanamın, erimin günahını bu niye çeksin? Bilmedim özüme bakım yoksa uşağıma bakım. Yaralı, halsız. Kolumdan kaldıranım yok. Bizden gitmişim yadıma düşende, acılarım yadıma düşende, evladım ağlayanda atanamı nifret edirim. Cizi sillədirsin. Size göre ben de benim evladım da bu eziyet çekirik. Kimisi mektepten gelende, görende yüreğim çok sılıyırdı, çok ağlayırdım, giderdim otağımda ağlayırdım ama hiç kim acıma şerki umurdu. Birden kaçmak istiyordum ki, ben bu hayatı istemiyorum. Ne aleme yakın durmak istiyorum, ne öz erimdim evine. Neyneyim ki ben okuyorum, neyneyim ki ben tezden hayatımı düzeldim. Ama araya bakırdım, her yer bağlıydı. Hiç kim kadınların gücüne inanmır ki kadına nese edebilir. Okumalıyık ki nese edek ki bize inansınlar. Valideynlerime dedim ki ben evlenmek istemiyorum, ben okumak istiyorum. Ama onlar beni başa düşmürdüler. Hiçbir kız okumayıp sen mi okuyacaksan biz sana inanmırız. Biz kız şu an tez evlendiririk. Sakin bir yere gidip orada oturup başımı, tüm bildiklerimi, gözümün kavanı getirip ağlayıp ağlayıp yüreğimi boşaltandan sonra çıkmak istiyorum. Niye böyle oldu? Ben deli istiyordum. Benim darsularım böyleydi. Ama olmadı. İnden bile de olabilmir. Ne kadar etsen de etmek olmur. Beləcə mənim artısı 16 yaşım olardı. 11-ci sinifdə oxuyurdum. Çox idi elçilər. Bəzilərini heç bilmirdim də, heç xəbərim olmurdu. Bəzilərindən də xəbərim olurdu. Ancaq bu axırıncı dəfə gələnlərin ki, belə oldu ki, 3 ay əl çəkmədim. Anamla atam buna görə razı oldu. Araşdırdılar ki, yaxşıdır. Ana, heç kim düşünmür ki, yaşı azdır. Heç kim düşünmür ki, olmaz. Sabah toyundu deyəndə mənə elə gəlirdi ki, kiminsə başqasına toyudu. Mən oraya qonaq kimi gedirəm. Həmin toyuya haradasa bir ay qalmış biz atamla Bakıya getdik elə belə gəzmək üçün. Onu da düşünürdüm ki, ay Allah, nə yaxşı olardı mən burada avariya düşüm, ölüm, toy olmasın. Mən həmişə bilirdim ki, düz iş görmürəm. Amma o dəqiqə, o an düşünə bilmişdim ki, mən yox desəm hər şey dəyişəcək. Yəni, bu gücü özümdə hiss eləmədim ki, mən yox deyə bilərəm, mən hər kəsə qarşı çıxa bilərəm. Düşünürdüm ki, atam anam razıdırsa, deməli, belə olmalıdır. Toydan haradasa bir iki gün əvvəl bibim başa saldı ki, belə olacaq, nədər olacaq danışdı. Mən də düşünürdüm ki, yəqin bu nəsə başqa şeydir. Danışdığımdan heç bir şeyi anlamırdım. Nə başa düşə bilərsən 16 yaşında? Heç bir şey. Təsəvvür elə, 16 il bir yerdə yaşadığın ailəndən bir günün içində ayrılmaq, tam fərqli adəti, ənənəsi olan bir ailəyə düşmək, onlara uymaq, onların yaşamına uymaq çox çətindir. Evlənəndən sonra o qədər problem yaranır. Üstə gəl, hər şeyə qadağa qoymalar, döyülmək, niyə yemək hazır deyil, niyə çay hazır deyil, niyə süfrə açıq deyil. Mənim 16 yaşıma qədər evimizdə belə bir sual mənə verilməmişdirsə də, indən belə başlayırdı bu suallar verilməyə. Heç kim mənə demədi ki, nəbə sən oxumaq istəyirdin, sən ali təhsil almaq istəyirdin. Heç kim bunu soruşmadı, mən də düşünürdüm ki, havaqsa soruşacaqlar. Sonra onlar gördüm ki, yox. Mən nəzə etməsəm, heç kim mənim üçün heç nə etməyəcək. Bu qərara gələndə ki, mən boşanmalıyam, mən ayrılmalıyam. O andan belə düşündüm ki, mənim bir ilk işim atistandımı almaq olmalıdır. 21 yaşında atistand aldım, 22 yaşında qəbul oldum universitetə. Yəni, mənim üçün daha maraqlı gəlmədi.
iletişimin fikri daha maraqlı gəldi mənimlə belə ki, həyatım öz ayaqlarının üstündə necə dura biləcəyimi düşündüm və bu mənə çox motivasiya verdi. Mənim də gözəl günlər görməyə